Fransa dinə, İslam'a və müsəlmana qarşı müharibə aparmır. Bu bəyanatla Fransanın baş naziri çıxış edib. O ölkəsinin İslam'a qarşı mübarizə aparmadığını desə də, bugün yenidən nəşr olunan Charlie Hebdo jurnalının üz qabığında Məhəmməd Peyğəmbərin karikaturası dərc edilib. Peyğəmbər gözündən yaş gələn əlində mən Charlie'yəm yazılmış lövhə tutaraq təsvir edilib. Karikatura jurnalın lüz təxəllüslü əməkdaşı tərəfindən çəkilib. Həmin şəxs yeni sayla bağlı mətbuat konfransında üz qabığında agresiv reaksiyaların olacağından qorxmadığını söyləyib. Mövzunu Aytən Abdulova davam edir. Fransada Charlie Hebdo satirik jurnalına ötən həftə edilən hücumdan sonra jurnalın ilk sayında yenidən Məhəmməd Peyğəmbərin karikaturasının dərc edilməsi ölkədə fərqli reaksiyalara səbəb olub. Paytaxt Parisin bəzi sakinləri jurnalın bu qərarını təmkinlə qarşılasa da, bəziləri bu hərəkətin yol verilməz olduğu qənaətindədir. Charlie Hebdo jurnalında işləyən tanışlarım var idi. Bəli, bu jurnal Məhəmməd Peyğəmbərin qalmaqallı karikaturasını dərc edərək məşhurlaşıb. Charlie Hebdo jurnalının qərarını etiraz edənlər isə əsasən Fransada yaşayan müsəlmanlardır. Charlie Hebdo karikaturaçıları tərəfindən Məhəmməd Peyğəmbərin təsviri çəkilib deyə insanların öldürülməsi xoş bir şey deyil. Ölkədə mətbuat və özünü ifadə azadlığı var. Təkrar terror olacağını düşünmürəm, amma yenidən o karikaturanın qoyulmasını heç düzgün hesab etmirəm. Bəzi fransızlar isə hesab edir ki, yenidən jurnalda Məhəmməd Peyğəmbərin karikaturasının dərc edilməsi, baxın, insanlar bunun üçün öldürüldü ismarıcını çatdırmaq məqsəd daşıyır.